Bakıda kriminal avtoritet Emin 444 ləqəbli Emin Səfərovun qətlində ittiham olunan, amma məhkəmədə bəraət alaraq azadlığa çıxan Zahir Yusifov öldürülüb. Paytaxtın Nəsimi rayonu 6-cı mikrorayon ərazisində Zahir Yusifov naməlum şəxs və şəxslər tərəfindən marketdə Winchester markalı silahla güllələnərək qətlə yetirilib. Zahir Yusifovun vəkili Ceyhun Yusifov məlumatı təsdiqləyib. Qətli törədən şəxsin müəyyən edilərək tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Qeyd edək ki, 2020-ci il mayın 9-unda Binəqədi rayon ərazisində 1995-ci il təvəllüdlü Həsən Tağıyev 1988-ci il təvəllüdlü Emin Səfərov avtomobilində çoxsaylı bıçaq zərbələri ilə qətlə yetirib. İstintaq zamanı 1984-cü il təvəllüdlü Zahir Yusifov da tutulub. Kickboks üzrə dünya çempionu Zahir Yusifov Emin Səfərovun qətlini sifariş etməkdə ittiham edilirdi. 2021-ci ilin oktyabrın 8-də Zahir Yusifov Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə bəraət alaraq məhkəmə zalından azadlığa buraxılmışdı.